Azərbaycan Respublikası Xarici İşlər Naziri Ceyhun Bayramov Demokratiya və İqtisadi İnkişaf naminə təşkilat QAM-ın baş katibi Altay Əfəndiyevlə görüşüb. RTV xəbər verir ki, bu barədə Azərbaycan Xarici İşlər Nazirliyi məlumat yayıb. Görüşdə tərəflər arasında QAM çərçivəsində üzv dövlətlər arasında mövcud və gələcək əməkdaşlıq imkanları, gündəlikdə duran məsələlər barədə fikir mübadiləsi aparılıb. Təsisçi üzv dövlət olaraq ölkəmizin QAM çərçivəsində fəal əməkdaşlığı təqdir edilib. Nazir ölkəmizin QAM çərçivəsində ticarət, nəqliyyat, gömrük, enerji, turizm, texnologiyalar və kənd təsərrüfatı kimi sahələrdə qarşılıqlı faydalı əməkdaşlıq əsasında fəaliyyətə xüsusi önəm verdiyini, qeyd olunan sahələr üzrə layihələrin təşəbbüskarı və fəal iştirakçısı olduğu bildirilib. Tərəflər həmçinin qarşılıqlı maraq doğuran digər iki tərəfli və regional məsələlər ətrafında fikir mübadiləsi aparıblar.